Hürmetli talebelerimiz, hürmetli diğer dinleyiciler. Bugün ben Mingəçevir Dövlət Universiteti İqtisadiyyat Kafedrasının baş müəllimi Arif Tağıyev sizin için iqtisadiyyatın tənzimlənməsi fənnindən növbəti mühazirə təqdim edəcəm. Bugünkü mühazirəmiz Mingəçevir Dövlət Universiteti İqtisadiyyat və İdarəetmə Fakültəsində təhsil alan, sənayenin təşkili və idarə olunması, maliyyə, marketing, menecment, biznesin idarə olunması ixtisas qrupları üçün nəzərdə tutulmuşdur. Bugünkü mühazirəmiz sayca 9-cu mühazirədir. Və mövzumuz dövlətin sosial siyasəti və onun reallaşdırılması mexanizmlərinə aiddir. Kifayət qədər əhatəli mövzu olduğundan bizim planımızda 6 sual öz əksini tapmışdır. Bu suallar aşağıdakilərdən ibarətdir. Birinci, dövlətin sosial siyasətinin mahiyyəti, onun növləri və xarakteri xüsusiyyətləri. İkinci, dövlətin sosial siyasətinin formalaşması prinsipləri və əsas istiqamətləri. Üçüncü, əhalinin həyat səviyyəsinin inkişafının tənzimlənməsi. Dördüncü, məşğulluq siyasəti və əmək bazarının tənzimlənməsi. Beşinci, sosial infrastrukturun inkişafının tənzimlənməsi və 6-cı, sosial müdafiə və sosial təminat sisteminin dövlət tənzimlənməsi. Beləliklə, qeyd elədiyim kimi, bu mövzu kifayət qədər əhatəli, kifayət qədər müxtəlif problemləri özündə əks etdirən bir mövzu olduğundan, dövlətin sosial siyasəti də kifayət qədər ətraflı problemləri əhatə edir. Ümumiyyətlə, bazar iqtisadiyyatının xarakterik və təzadlı xüsusiyyətlərindən biri əhali arasında həyat tərzi, sosial şərait, gəlirlik səviyyəsi, ictimai həyatdakı mövqeyləri, mülkiyyət münasibətləri və digər bu kimi əlamətlərə görə bir-birindən kəskin surətdə fərqlənən sosial qrupların yaranmasına səbəb olur. Və belə bir şəraitdə əhalinin həyat səviyyəsinin qorunması, əhalinin sosial problemlərinin aradan qaldırılması əsas etibarı ilə dövlətin üzərində düşür. İstər istəməz əhali qrupları arasında yaranan bu növ qeyri-bərabərlik ciddi sosial konfliktlərin, ictimai qeyri-sabitliyin yaranmasına şərait yaradır və belə şəraitdə cəmiyyətin sosial həyatında dövlətin müdaxilə etməsinə ciddi ehtiyac yaranır. Bu səbkidə dövlətin sosial siyasətinə biz aşağıdakı kimi tərif verə bilərik. Demək, sosial siyasət cəmiyyətdə gəlirlərin və sərvətlərin ilkin bölgüsündəki bərabərsizliyin azaldılmasına, bazar iqtisadiyyatında mövcud olan gəlirlər və mülkiyyət sahəsində fərqlərin zəiflədilməsinə, İqtisadi fəaliyyətin iştirakçıları arasında ziddiyyətlərin yumşaldılmasına və cəmiyyətdə mövcud olan digər sosial problemlərin aradan qaldırılmasına yönəldilmiş dövlət tənzimləmə sistemidir. Və burada da gördüyümüz kimi sosial siyasət kifayət qədər əhatəli məsələləri özündə əks etdirir. Ümumiyyətlə, dünya təcrübəsinə əsasən, belə qeyd eləmək olar ki, sosial siyasət müxtəlif ölkələrdə müxtəlif özünə məxsus xüsusiyyətləri var. Və ümumən, bu mənada sosial siyasətin iki tipi daha çox nəzərə çarpandır.
Birinci pasif sosyal siyaset, ikinci ise aktif sosyal siyaset. Yani her bir devletin özünde mevcut olan sosyal problemlerin halli istikametinde hayata geçirdiği tedbirler sistemi ya mahiyet itibariyle pasif sosyal siyaset hususiyetine malik olur ya da ki aktif sosyal siyaset. Bunların farklı hususiyetleri neden ibarettir? Birinci gruba, yani pasif sosyal siyaset veya kalık prensibine esaslanan sosyal siyaset o halda daha çok tətbiq olunur ki, yani devlet bazarın lazımlı səviyyədə tam həyata keçirə bilmədiyi müəyyən funksiyaları öz üzərinə götürür. Bu tədbirlər sistemi öz miqyasına və əhatə dairəsinə görə məhdud sosial siyasət olub, əsasən pasiv və ya kompensasiyalar bastırıcı, bərpa edici xarakter daşıyır və onun nəzəri əsaslarını bizə tanış olan liberal bazar iqtisadiyyatı modelinin ideyaları təşkil edir. Məlum oldu ki, olduğu kimi liberal bazar iqtisadiyyatı və ya Amerikan modeli daha çox pasiv sosial tədbirlər xüsusiyyətinə görə seçilir. Yəni, dövlət əhalinin sosial problemlərini daha çox onun üzərinə qoymaqla onun aktiv fəaliyyətini təmin etməyi əsas qəbul edir. Kiçik və orta sahibkarlıqla, kiçik bizneslə məşğul olmaq üçün əhalini ictimai işlərə cəlb eləməklə onu dövlətdən asılılığını bir növ azaltmağa çalışır. İkinci qrup sosial siyaset, daha aktiv sosial siyaset isə burada dövlət yenidən bölgü siyasətinə daha çox üstünlük verir. Bu yüksək vergilərlə tətbiq eləməklə dövlət büdcəsinə daha çox gəlir toplamaq və həmin toplanmış gəlirlərin daha böyük hissəsini sosial tədbirlərə yönəltmək. Bu növ sosial siyasət dünya təcrübəsində daha çox İsveç modeli və ya Alman modeli kimi deməli xüsusiyyətlərini qeyd etmək olar. Bildiyimiz kimi İsveç modeli və ya Alman sosial demokrat modelinin əsas xüsusiyyəti ondan ibarətdir ki, dövlət əhalinin sosial problemlərinin həllinin böyük qismini öz üzərinə götürüb və daha aktiv bu sahədə siyasət həyata keçirir. Mahiyyət etibarilə hər iki qrup arasında fərq bu və ya digər amillərin hansının olmamasından deyil, onlar arasında mövcud olan nisbətdən, dövlətin sosial sahəyə müdaxiləsi və yenidən bölgü prosesində iştirakından asılıdır. Ümumiyyətlə, dövlətin iqtisadi və sosial siyasətinə ayrı-ayrılıqda baxmaq düzgün olmaz. Belə ki, dövlət yüksək sosial siyasət həyata keçirmək üçün mütləq onu iqtisadi əsasını təmin etməlidir. Yəni, güclü iqtisadi inkişaf mövcud olmadan, güclü iqtisadiyyat qurmadan güclü sosial siyasət həyata keçirmək olmaz. Eyni zamanda güclü sosial baza yaratmadan güclü iqtisadiyyat da qurmaq olmaz. Bax, bunlar bir-biri ilə qarşılıqlı əlaqədə olan əsas amillərdir. Yəni, dövlətin sosial siyasəti mütləq onun iqtisadi siyasətinə əsaslanmalıdır. Ona əsasında deməli qurulmalıdır. Beləliklə, deməli birinci sual haqqında bu qədər. İndi isə ikinci sualda əsas etibarilə bizi maraqlandıran məsələlər nədən ibarətdir? Burada əsasən sosial siyasətin
konkret müəyyən istiqamətləri haqqında biz deməli fikir mübadiləsi etməliyik. Sosial siyasət insanların maddi və mənəvi nemətlərə olan tələbatını doğrun ödəmək əsasında əhalinin müxtəlif sosial tələbatlarının ödəmək məqsədini daşıyır. Hər bir dövlətin həyata keçirdiyi sosial siyasət konkret məqsədlərin reallaşdırmasına yönəldilir. Amma bununla belə, dünya təcrübəsində əsasən biz deyə bilərik ki, sosial siyasətin əsas istiqamətlərini 4 qrup məsələlər üzərində deməli, qruplaşdırmaq olar. Birinci, əhalinin ümumi həyat səviyyəsinin yaxşılaşdırılması və inkişaf etdirilməsi. İkinci məsələ, məşğulluğun və əmək bazarının tənzimlənməsi, işsizliyin aradan qaldırılması. Üçüncü qrup məsələlər, ölkənin sosial infrastruktur sahələrinin inkişafının təmin edilməsi və dördüncü, əhalinin dayanıqlı sosial müdafiə və sosial təminat sisteminin yaradılması. Buradan da gördüyümüz kimi, bu əsas istiqamətlər dövlətin sosial siyasətini tamamilə əhatə edir və belə deyək, onun sosial məqsədlərini tamamilə əhatə edir. Birincisi, əhalinin ümumi həyat səviyyəsinin yaxşılaşdırılması, inkişaf etdirilməsi. Bu insanın bütün əmək fəaliyyətinin son nəticəsi məzmunun üzərində dayanır insanlar. Həyat səviyyəsinin yüksəldilməsi üçün deməli həyata keçirdiyi iqtisadi fəaliyyət deməli nəticəsi kimi bu qəbul olunur. İkinci, məşğulluq və əmək bazarının tənzimlənməsi, işsizliyin aradan qaldırılması. Təbii ki, əhali gəlirliyin artırılması, həyat səviyyəsinin yüksəldilməsində əsas məsələlərdən biri onun məşğulluğunun təmin olunmasıdır. Və bu məşğulluq məsələsinin təmin olunması ilk növbədə dövlət tərəfindən əmək bazarının düzgün tənzimlənməsini deməli, tələb edir. Bu, eyni zamanda işsizliyin aradan qaldırılması kimi sosial problemi də həll edir. Üçüncü əsas məsələ, deməli, ölkənin sosial infrastruktur sahələrinin inkişafı bu. Təbii ki, sosial infrastruktur sahəsi dedikdə biz təhsil, səhiyyə, mədəniyyət və incəsənət, sosial müdafiə və sosial təminat və digər əhalinin sosial tələbatına uyğun sahələrin inkişaf etdirilməsidir. Əsas, deməli, sosial siyasətin əsas tələblərindən biri və eyni zamanda bütün bu məsələlərlə əhatə oluna bilməyən, yəni məşğulluqla əhatə olunaya bilməyən, yəni ümumi həyat səviyyə əhali gəlirlərini ilə təmin oluna bilməyən əhali qrupunun da sosial müdafiə və sosial təminat sisteminin yaradılması dövlətin əsas məqsədlərindən biri olmalıdır. Biz bu məsələlər haqqında növbəti deməli suallarımızda aydınlıq gətirəcəyik. Ona görə aşağıdakı bir məsələyə sizin diqqətinizi cəlb eləmək istəyirəm. Bu, dövlətin sosial siyasətinin əsas deməli, istiqamətlərinin təyin edilməsi sırf aşağıdakı məsələlər üzərində qurulmalıdır, şərtlər üzərində. Bax, bu haqda burada sizə məlumat verilib. Mən onu bir daha sadalamaq istəmirəm, çünki bunun əksəriyyətini mən qeyd elədim və siz mühazirə mətninə baxdıqca onlar haqqında deməli bir daha məlumat alacaqsınız. İndi isə keçək konkret məsələlərin müzakirəsinə. Üçüncü sual bizdə əhalinin həyat səviyyəsinin inkişafının tənzimlənməsi məsələsidir. Əhalinin həyat səviyyəsinin inkişafının tənzimlənməsi aydın məsələdir ki, dövlətin dövlətçilik funksiyasının ən vacib elementlərindən biridir və çox geniş sahəni əhatə edir və ilk növbədə
onun həyata keçirilməsinin olduqca mürəkkəb və çox sahəli olduğunu biz nəzərə almalıyıq. Əhalinin həyat səviyyəsi ölkənin sosial inkişafı səviyyəsinin əsas göstəricilərindən biridir. Əgər biz ölkənin makroiqtisadi göstəricilərinin statistikasına baxsaq, ölkə qiymətləndirilməsinə baxsaq, burada deməli əhalinin həyat səviyyəsi ilə bağlı müxtəlif sosial göstəricilər haqqında deməli orada məlumatların olduğunu görə bilərik. Ümumiyyətlə, sosial inkişaf dedikdə nə başa düşürük? Bu, daha çox insanların həyat fəaliyyəti, həyat tərzi, yaşayış səviyyəsi, davranışı, qərar qəbulu, onun məhsuldarlığı ilə bağlı olan bir iqtisadi kateqoriyadır. Sosial inkişafın planlaşdırılması və tənzimlənməsi dövlətin məqsəd yönlü fəaliyyət dairəsinə daxil olan əsas məsələlərdən biridir və dövlət sosial inkişafın dinamikasına, onun strukturunda təsir göstərməlidir. Burada həyat səviyyəsi və sosial inkişafın qiymətləndirilməsi kompleks göstəricilər sisteminin tətbiqi xüsusi əhəmiyyət kəsb edir. Yəni, həyat səviyyəsinin qiymətləndirilməsi hansı göstəricilərlə deməli, təyin olunmalıdır. Burada belə bir sizin üçün bir şəkil yerləşdirilib. Həyat səviyyəsinin ümumi göstəriciləri, yəni həyat səviyyəsinin qiymətləndirilməsi hansı göstəricilər əsasında aparılmalıdır. Birinci, nədir bu? Əhalinin maddi və mənəvi nemətlərə olan tələbatının ödənilməsi səviyyəsi. Ümumiyyətlə, belə qeyd edeyim ki, əhalinin bütün maddi və mənəvi nemətlərə olan tələbatının tamamilə ödənilməsi qeyri-mümkündür. Niyə görə? Ona görə əhali tələbatı daimi inkişaf edir, daimi hərəkətdədir, daimi artır. Və onun tam ödənilməsi, belə deyək, belə bir anlayış dünyada da yoxdur. Ən inkişaf etmiş ölkələrdə belə, əhalinin belə deyək ki, tam bütün maddi və mənəvi nemətlərə olan tələbatının ödənilməsi təmin olub, bu əlbəttə ki, düzgün olmaz. Əsas məsələ nədir? Ödənilməsi səviyyəsi. İkinci, əhalinin gəlirlik səviyyəsi. Burada ümumi və ayrı-ayrı əhali qrupları üzrə. Əhali gəlirləri dedikdə biz biraz bu nisbi anlayış kimi bunu başa düşməliyik. Bu, ölkənin milli gəliri anlayışını verir. Ümumən, ölkə əhalisinin bütün fəaliyyət sahəsindən əldə elədiyi gəlirlər əhalinin ümumi gəlirlik səviyyəsini müəyyən edir. Burada təbii ki, həm ümumi əhali üzrə, həm ayrı-ayrı insanlar üzrə, yəni adam başına düşən əhali gəlirləri, və yaxud da ki, onun ayrı-ayrı qrupları üzrə belə bir statistikanın aparılması, həyat səviyyəsi müəyyən olunmasında əsas göstəricilərdən biri kimi qəbul edilir. Üçüncü, yaşayış minimum göstəriciləri. Müxtəlif yaşayış minimum göstəriciləri biz sonra da onları konkret olaraq göstərmişik burada. Əhali üçün əhali ölkənin iqtisadi, sosial inkişaf səviyyəsinə uyğun olaraq müəyyən olunmuş müxtəlif yaşayış minimum göstəriciləri səviyyəsi, bu da sosial deməli əhalinin həyat səviyyəsinin ümumi göstəricilər sisteminə daxil olan göstəricilərdən biridir. Bura daha bir deməli konkret sualı əlavə edək. Aylıq orta əmək haqqı göstəricisi. Bu da ümumi və ayrı-ayrı iqtisadi sahələr üzrə. Yəni il ərzində və yaxud da ki hesabat dövrü ərzində ölkə əhalisi tərəfindən muzlu əməkçi qismində istəyərkən əldə elədikləri əmək haqqının orta göstəricisi.
ve onun ayrı-ayrı iqtisadi sahələri üzrə. Tutaq ki, neft sektoru üzrə, sənayenin ayrı-ayrı sahələri üzrə, elektronikan, basın qayırma üzrə, onun hasilat sənayesi üzrə, kənd təsərrüfatı üzrə, dövlət qulluğu müxtəlif sahələri üzrə, yəni orta aylıq əmək haqqı həm ümumi, həm də ayrı-ayrı qruplar üzrə. Minimum əmək haqqı göstərilsi, bu minimum normativlər haqqında biz dedik, minimum əmək haqqı, minimum normativ və standartların vəziyyəti, səviyyəsi və s. Bu, təbii ki, ölkədə minimum əmək haqqı dövlət tərəfindən müəyyən dövrlərə uyğun olaraq qəbul olunur müxtəlif deməli, illər üzrə. Minimum yaşayış normativləri, minimum pensiya və s. və s. Bunlar minimum normativ və standartlardır. Əhalinin alıcılıq qabiliyyəti səviyyəsi kifayət qədər mübahisəli belə deyək, göstəricilərdən biridir. Əhalinin alıcılıq qabiliyyəti səviyyəsi dedikdə bu əldə elədiyi gəlirlərə görə, bax ki, əmək haqqıya və digər gəlirlərə görə ala biləcəyi əmtə və xidmətlərin həcmidir. Növbəti inflyasiya səviyyəsi, təbii ki, inflyasiya səviyyəsi əhali gəlirlərinə, əhalinin həyat səviyyəsində təsir edən qiymətlərin artımına əsas edilir, təsir göstərən əsas amillərdən biridir. Ona görə inflyasiya səviyyəsi kifayət qədər, deməli, fərqli anlayış kimi qəbul edilməlidir. Növbəti insanın inkişaf indeksi, bu da sosial göstəricidir bir. Orta ömür uzunluğu, təhsil səviyyəsi, bu iki göstərici, ümumiyyətlə, həyat səviyyəsi göstəriciləri içərisində xüsusi əhəmiyyət kəsb edən göstəricilərdir. Belə ki, ümumən insanların, insanın inkişaf indeksini müəyyənləşdirən əsas göstərici kimi, ən sadə göstəricisi kimi. Adam başına düşən ümumi daxili məhsul, o ölkədə orta ömür uzunluğu və təhsil səviyyəsi götürür. Bax, bu üç deməli, iqtisadi göstərici əsasında insan inkişaf indeksi və ölkədə əhalinin həyat səviyyəsi göstəricisini müəyyən qədər müəyyən etmək mümkündür. Və növbəti əhalinin sosial müdafiəsini təmin edən göstəricilər, əhali sosial müdafiəsi və təminatı üzrə müəyyən göstəricilər. Burada sonuncu bir daha qeyd edim. Adam başına düşən ümumi daxili məhsul, milli gəlir və digər makro iqtisadi göstəricilər bu əsas həm iqtisadi, həm sosial göstərici kimi son dərəcə əhəmiyyətli göstəricilərdir və ölkədə əhalinin həyat səviyyəsinin əsas orta göstəricilərindən biri kimi qəbul edilir. Beləliklə, deməli, biz bütün bu fikirləri yekunlaşdıraraq belə bir deməli, yekun fikirə gəlirik ki, əhalinin həyat səviyyəsinin yüksəldilməsi sahəsində dövlət tənzimlənməsinin istiqamətlərini üç əsas qrupa bölmək olar. Mühazirə mətnində bunun haqqında kifayət qədər, deməli, ətraflı məlumat verilib. Mən isə əsas parametrləri qeyd edim. Birinci istiqamət. Bu, əhalinin gəlirləri siyasətinin ümumi məsələləri əhalinin bütün gəlirlərini əhatə edir. Burada görürsünüz. İkinci, əhalinin əmək qabiliyyəti olmayan və az təminatlı təbəqəsinin sosial müdafiəsi. Bu da daha çox pensiyacılarla sosial müdafiə ehtiyacı olan əhalinin az təminatlı təbəqəsinin sosial müdafiəsi məsələlərini əhatə edir. Üçüncü istiqamət isə əhalinin konkret ayrı-ayrı qruplarının sosial şəraitinin yaxşılaşdırılması. Bu, ümumi yanaşda yoxsulluğun azaldılması problemlərdir. Bu, ölkədə mövcud olan ekoloji böhran və fövqəladə halların bu qarşısının alınması, əhalinin bunlardan qorunması problemlərdir. Bu qaçqın məcburi köçkünlər problemi ola bilər. Gender siyasəti, gənclər siyasəti,
ana ve uşaqlar siyaseti ve diğer. Beləliklə gördüyümüz kimi üç əsas deməli həyat səviyyəsi istiqamətlərini üç əsas belə qruplar üzrə qruplaşdırmaq mümkündür. Mühazirə mətnində bunun haqqında kifayət qədər deməli ətraflı məlumat verilib. Əsas etibarilə diqqətinizə bir məsələni çatdırım ki, dövlətin sosial siyasətinin həyata keçirilməsi əsas maliyyə mənbəyi yenə dövlət büdcəsi və qeyri-büdcə dövlət fondlardır, yəni dövlət vəsaiti hesabına. Həm sosial infrastrukturun inkişaf etdirilməsi, təhsilin, səhiyyənin, mədəniyyət və incəsənətin, sosial müdafiə və sosial təminatın əsas etibarilə bu yük, maliyyə yükü dövlət büdcəsinin üzərində düşür və eyni zamanda qeyri-büdcə fondlarını. Burada həm dövlət neft fondunu biz Azərbaycan timsalında qeyd edə bilərik, həm dövlət sosial müdafiə fondunu və s. İndi isə keçək növbəti məsələyə, bu məşğulluq siyasəti və əmək bazarının tənzimlənməsidir. Məşğulluq siyasəti və əmək bazarının tənzimlənməsi dedikdə bu əsas etibarilə insan resurslarının idarə edilməsi məsələsi qabadır, yəni ortaya qoyur. İnsan və yaxud da ki, əmək resurslarının idarə olunmasının əsas segmentlərini, əsas istiqamətlərini biz bu şəkildə görə bilərik. Burada deməli birinci məsələ məşğulluq siyasəti və əmək bazarının tənzimlənməsidir. Məşğulluq siyasəti və əmək bazarının tənzimlənməsi bir məsələyə aydınlıq gətirəcək. İkinci, vətəndaşların əmək hüquqlarının müdafiəsi. Üçüncü, əməyin mühafizəsi və texniki təhlükəsizliyi. Dördüncü məsələ isə əməyin ödənilməsi siyasəti və sosial sığorta. Burada qeyd etmək yerinə düşər ki, məşğulluq siyasəti və əmək bazarının tənzimlənməsi dedikdə bu əhalinin əmək qabiliyyətli olan hissəsinin, yəni əmək resurslarının daha çox hissəsinin məşğulluğa cəlb edilməsini və bu münasibətlə əmək bazarında dövlətin fəaliyyətini özündə birləşdirir. Vətəndaşların əmək hüquqlarının müdafiəsi, bu təbii ki, dövlət qanunvericilik hüququ əsasında müvafiq qanunlar qəbul eləməklə, məsələn, əmək qanunvericiliyi, əmək hüququnu müdafiə eləyən əmək məcəlləsi qanun əsasında onun hüquqlarının müdafiəsini təmin olunmasını nəzərdə tutur. Eyni zamanda əməyin mühafizəsi və texniki təhlükəsizliyi də əmək resurslarının idarə olunmasının əsas segmentlərindən biridir. Yəni iş yerlərinin müvafiq deməli insanların sağlamlığı, onun texniki təhlükəsizliyini təmin edəcək səviyyədə iş yerlərinin yaradılması və işçilərin texniki təhlükəsizlik ləvazimatları ilə təmin olunması. Və dördüncü məsələ əməyin ödənilməsi siyasəti və sosial sığorta. Əməyin ödənilməsi dövlət özəl sektorda əməyin ödənilməsinə ancaq onun minimum həddlərini müəyyən etməklə deməli tənzimlənmə həyata keçirilə bilər və eyni zamanda sosial sığorta haqlarının müəyyən edilməsi. Sosial sığorta normalarının müəyyən edilməsi. Bax, bu qanunvericilik çərçivəsində insan resurslarının idarə olunmasının əsas istiqamətlərini özündə əks etdirir. Növbəti məsələ əmək bazarının tənzimlənməsi metodlarına aiddir. Biraz mürəkkəb məsələ olduğu üçün, bax, belə sxematik olaraq mən onu sizə təqdim edirəm. Əmək bazarının tənzimlənməsinin İki təbii ki, metodu ola bilər. Biri inzibati birbaşa metodlar, digəri isə iqtisadi dolayı metodlar.
inzibati bir basam yatırdılar dedik de, bu tabii ki ilk növbede devletin kanunvericilik hukuklarına, hukukuna esaslanarak kabul ettiği ve icrası mecbur olan kanun ve normativ aktların kabulü. İkinci, devlet mülkiyetinde olan sahelerde ve devlet büdcəsindən maliyyələşən sosial sfera və infrastruktur sahələrində yeni iş yerlərinin yaradılması, üçüncü isə sosial xidmətlər və ictimai işlərə əhalini cəlb eləməklə müəyyən qədər müvəqqəti iş yerlərinin yaradılması. İqtisadi metodlar isə daha genişdir, bu daha çox qeyri-dövlət sektorunda əhalinin məşğulluğunun təmin olunmasına istiqamətlənən bir məsələdir. Burada əsasən dövlətin müdaxiləsi nə də ola bilər? Əmək bazarının tələbinə uyğun olaraq işçi qüvvəsinin hazırlanması, onun yenidən hazırlanması, ixtisasın artırılması və s. Bu həm bütün təhsil səviyyələrində, yəni orta peşə təhsili, ixtisası, ali təhsil sahəsində kadrların hazırlanması, ayrı-ayrı üsullarla kadrların, ixtisaslarının artırılması və s. məsələləri aid etmək olar. Bu, əsasən dövlət deməli, müvafiq orqanları tərəfindən həyata keçirilən tədbirlərdir. Əmək yarmarkalarının keçirilməsi. Əmək yarmarkaları təbii ki, məşğulluq xidmət tərəfindən həyata keçirilən tədbirlərdir. Burada əsas məsələ işverənlə işçi arasında deməli, əlaqənin yaradılması, müvafiq iş yerləri haqqında məlumatların bazarda deməli, iş axtaranlara çatdırılması. Üçüncü, məşğulluq fondlarının yaradılması müvafiq. İşsizliyə görə müavinətlərin verilməsi və s. Və son nəticədə fərdi sahibkarlığın, kiçik biznesin, ailə təsərrüfatının inkişafının dövlət tərəfindən dəstəklənməsi və təbii ki, yeni iş yerləri yaradan idarə müəssisələr üçün müəyyən stimullaşdırıcı tədbirlərin görülməsi. Bax, beləliklə, deməli, əmək bazarının tənzimlənməsi əsasən bu iki metodla dövlət tərəfindən deməli, həyata keçirilir. Mən bu vətəndaşın əmək hüquqlarının müdafiəsi, əməyin mühafizə-texniki təhlükəsizliyi, əməyin ödənilməsi haqqında yuxarıda qeyd elədim. Və burada onların hər biri haqqında kifayət qədər ətraflı məlumat verilib. Ona görə onları təkrar etməyə bir daha ehtiyac yoxdur. İndi isə 5-ci məsələ haqqında qısa məlumat verim. Bu, dövlətin sosial siyasətinin strateji istiqamətlərindən biri də sosial infrastrukturun inkişafının tənzimlənməsidir. Biz sosial infrastruktur deyəndə, təbii ki, ilk növbədə təhsil, səhiyyə, mədəniyyət və incəsənət, elm, idman, mənzil sferası, mənzil təminatı, sosial müdafiə və sosial təminat sistemi, əhalinin qeyri-maddi tələbatlarını ödəyən digər xidmət sahələrin inkişafını nəzərdə tuturuq. Bunların əksəriyyəti sosial sfera sahələrinin əksər hissəsi dövlət büdcəsinə maliyyələşən idarə və təşkilatlardır. Onların həyata keçirdiyi, deməli, əsas fəaliyyəti nəzərdə tutur. Ona görə də onun tənzimlənməsi əsas etibarilə dövlətin fiskal siyasətinə və yaxud da ki, büdcə siyasətinə əsaslanır. Bunun haqqında bizim əvvəlki mövzularımızda olub və kifayət qədər aydınlıq gətirilibdir. Burada isə bir daha müəyyən, deməli, onun məqamları sizin diqqətinizə çatdırılır. Vaxtın qısa olmağından istifadə deməli edirəm. Mən növbəti sualın aydınlaşdırmağa keçirəm. Bu isə 6-cı məsələ dövlətin sosial siyasətinin əsas sahələrindən biri olan sosial müdafiə, sosial sığorta və sosial təminat sistemidir. Bu, dövlətin üzərində olan əsas məsələlərdən biridir.
sosyal müdafiye, sosyal sigorta, sosyal təminat bu əsas əhalinin həyat səviyyəsi, ölkə əhalisinin həyat səviyyəsinin yüksəldilməsi istiqamətində dövlətin həyata keçirdiyi tədbirləri əhatə edir. Ümumən eyni olsa da, amma mahiyyət etibarı ilə bunlar bir-birindən müəyyən qədər fərqlənirlər. Sosial müdafiə dedikdə bu, ölkə əhalisinin sosial və əmək hüquqlarının müdafiəsini təmin edən bir siyasət kimi başa düşmək olar. Sosial müdafiə sistemi səmərəli əmək bazarının təşviqi, vətəndaşların məruz qaldığı risklərin yumşaldılması, yüngülləşdirilməsi və əmək haqqı itkilərinə qarşı mübarizə qabiliyyətinin gücləndirilməsi vasitəsilə deməli, yoxsulluğun və əhalinin iqtisadi həssaslığının azaldılması istiqamətində həyata keçirilən bir proqramdır. Sosial müdafiə əsas etibarı ilə iki deməli, sistem əsasında həyata keçirilir. Birincisi sosial sığorta sistemi, ikinci isə sosial təminat sistemi vasitəsi ilə. Sosial təminat dedikdə bu cəmiyyətdə əhalinin az təminatlı təbəqəsinə aid olan insanların yaşayış səviyyəsinin yüksəldilməsini nəzərdə tutan bir tədbirlərdir. Yəni, bu əsas etibarlı məşğulluq sistemi, az təminatlı ailələrə dövlət yardımı, sosial müavinətlər, əlillərin, şəhid ailələrinin və digər kateqoriyaya aid olan qrupların sosial təminatını əhatə edir. İkinci isə, sosial sığorta sistemi isə əmək qabiliyyətinin itirilməsindən, məsələn, qocalığa görə, xəstəliyə görə, əlilliyə görə sığortalanmasını təmin edir. Yəni, hər bir insan istəyərkən o sosial sığorta sistemi ilə əhatə olunarsa, yəni, onun özü və yaxud da eyni zamanda onun istədiyi müəssisə tərəfindən müvafiq sosial sığorta ödənilməlidir dövlət qanunvericiliyinə əsasən. Bu sosial sığortanın əsas məqsədi nədən ibarətdir? Ondan ibarətdir ki, insan əmək fəaliyyətini başa vurduqdan sonra o artıq qocalığa görə, yaşa görə əmək pensiyası almaq deməli ixtiyarında olsun. Və yaxud da o xəstəliyənərsə, xəstəliyə görə isə çıxmadığı dövrdə deməli, müəyyən müavinət ala bilsin və yaxud da ki, müəyyən səbəblərdən əlillik baş verərsə, o əlilliyə görə deməli, sığortalanmış olsun və gələcəkdə o dövlətdən buna görə deməli, müavinət və ya pensiya ala bilsin. Bax, beləliklə, bütün bunların hamısı dövlətin sosial siyasətinin əsas məqamlarını özündə əks etdirir və bizim vaxt məhdudiyyətinə görə mən yekunlaşdırmaq istəyirəm. Mühazirə mətnində qeyd elədiklərim haqqında ətraflı məlumat verilib, aydın ifadədə, aydın dildə sizə izah olunur. Bir daha deməli, onlarla tanış olub mövzunu mənimsəyə bilərsiniz. Eyni zamanda mövzunun mənimsənilməsində aşağıdakı suallardan da istifadə olunması tövsiyə edilir. Yəni, hər bir sualın cavabı sizdə həmin mövzunu nə dərəcədə mənimsədiyinizi göstərə bilər. Eyni zamanda sizə tövsiyə olunan ədəbiyyat siyahı da burada verilibdir. Daha əlavə, daha ətraflı məlumat almaq üçün burada göstərilən ədəbiyyat siyahısından istifadə etməklə öz biliklərinizi daha da artıra bilirsiniz. Beləliklə, sağ olun, yeni görüşlərə kimi.